salamlayıram, hoş gəlmisiniz. Bu cür gözəl mədəniyyət və poeziya gecəsinə görə Kifayət xanım Əhməd qızıya və Tarix Faiziyə təşəkkürümü bildirirəm. Ədəbiyyat gecələri, bu sayaq ədəbiyyat gecələri bizim mədəniyyətimizin inkişafında çox böyük rol oynuyor. Buna görə də bu günü bir bayram da hesab etmək olar. Təşəkkür edirəm sizə. Bugün üçün ayrılmış iki şeirdən birincini oxuyuram. Biz daha sevgiden yazmıyorduk çoktan. Biz daha sevginin özü olmuşuz. Möhtacı değil ayın, ulduzun, göylerin yerlere sözü olmuşuz. Biziyle sevirler dünyanı indi. Biziyle unutup çıkıp gedirler. Bizimle yağırlar, buldular indi. Buldun ağlayan, gözü olmuş. Bizi bu dünyaya bağlayan bağı kırsalar da bilir, kırsak da bilir. Bizi yüreğinde unutanların canında yanan közü olmuş. Bizden gidenlerin yolu açıktır, bize gelenlerin yolu kapalı. Deli at gibidir qəm canımızda, dert bizim, biz derdin yüzü olmuşuz. Biz daha sevgiden yazmıyoruz çoktan, biz daha sevginin özü olmuşuz. Möhtacı değil ayın, ulduzun, göylerin yerlere sözü olmuşuz. İkinci şeir müharibeye hazır olmalı. Adı da belədir, müharibeye. Havası değişti dünya üzünün, barut kokusuna yarıştı biraz. Havası değişti dünya özünün, barut kokusuna karıştı biraz. Ruhum ayrılığa bir söz demedi, canım ölümüyle barıştı biraz. Gedişi değişti dünya özünün, hamı üzün tutup Allah'a sarı, daha gidenlerin yolu bağlıdır. Unutup susturdu kamanı tadı. Sevgisi değişti dünya özünün, derdi biz sevirik, dert bizi sevir. Allah kurban olsun, çek kaygımızı, çevir bu varağı, o yüze çevir. Ölümü değişti dünya özünün, ölüsü diri dindi sağından, torpaq həsrətinə elçi düşəndən oğullar gəlirdi, vətən bağını. Yuxusu değişti dünya özünün, gözüne bir damla yuxu getmədi, ahtılar keçdilər ürəyimizdən, biri də arzuya nədən getmədi. Havası değişti dünya özünün, barut kokusuna karıştı biraz. Ruhum ayrılığa bir söz demedi, canım ölümüyle barıştı biraz. Teşekkür ederim.